Kardeş soruşur ki deyir, hel te'lemu lehu semiyye. Yani o ne mənadadır? Bu ayet ne mənadadır? Hel te'lemu lehu semiyye. Allah Azze ve Celle Meryem suresinde buyurur ki Rabbu semavati vel ardı ve ma beynahuma fa'budhu vastabir li ibadetihi hel te'lemu lehu semiyye. Deyir ki göylerin ve yerin Rabbu semavati vel ardı. Deyir ki göylerin ve yerin Rabbi. Rububiyyət tevhidi. Rububiyyət tevhidi nə idi? Allah'ı Allah'ın feillərinə təkləşdirmək. Allah nə? Allah'ın nə feilləri varsa, yaratmaq, idarə etmək, mülk sahibi olmaq. Bu işlərdə Allah'ı təkləşdirmək rububiyyət tevhidi deyilir. Yəni rəblik tevhidi. Yəni Rəbbi Rəbb kimi təzim etmək. Rəbbi Rəbbin feillərində həqiqətən yalnız o feilləri ona nisbət etmək. Əgər bir adam deyərsə ki, yox, Allah'tan başqa da yaradan var. Bu nə olur? Şirk olur. Allah'a şərik qoşmuş olur. Nə də? Yaratmaq sifətində. Əgər bir kəs desə ki, yox, Allahla yanaşı bir nəfər var. Müstəqil mülk sahibidir. O nə olur? Şirk olur. Allah'a şərik qoşmuş. Əgər bir nəfər desə ki, Allahla yanaşı bir nəfər var, bir kəs var, müstəqil idarə edir. Xeyir verir, zərər verir. Bu nə olur? Allah'a şərik qoşmaqdır. Və belə bir ikinci bir varlıq yoxdur. Yalnız Allah Azze və Cəlldir. Uca olan Allahdır ki, ondan başqa müstəqil idarəçilik heç kimdə yoxdur. Müstəqil mülk sahibi olmaq heç kimdə yoxdur. Hamımızın mülkü var, müəyyən qədər özümüzə məxsus. Amma bizim mülkümüz Allahın mülkündən asılıdır. Allahın bizə verdiyi mülkdür, müstəqil deyil. Amma Allah Azze və Cəllə mütləq təsarrufu var, mütləq idarəçiliyi var öz mülkündə. Kimə istəsə verir, kimdən istəsə alır. Kimə istəsə çox verir, kimə istəsə az verir. Ona görə kimə çox verilirsə o gərək şükür etsin. Kimə az verilirsə o gərək səbr etsin, Rəbbinə həmd etsin. Ki həqiqətən ona az verilib, onun üçün o xeyirdir. Bəlkə də çox verilsə nə olar? Azar. Yolunu azar. Yəni elə insan var ki, ona çox veriləndə yolunu azır həqiqətən. Ona görə Rəbbimizin hər bir işində nə var? Yəni hikmət var. Və həmçinin Allah Azze və Cəllə deyir ki, o göylərin və yerin Rəbbi olan Allahdır. Bax nə deyir? Fa'budhu. Əgər indi bu boyda təsarruflar, bu boyda idarəçilik, bu boyda yaratmaq, idarə etmək, ruziləndirmək, qulları idarə edib işlərini yoluna qoymaq Allahın əlindədirsə, ibadət də kimə olunmalıdır? Yalnız ona olunmalıdır. Yəni ondan qeyrlərinə. İstəyir o hər hansı bir mələk olsun, istəyir hər hansı bir peyğəmbər olsun, rəsul olsun, elçi olsun və yaxud imam olsun və yaxud alim olsun və yaxud övriya olsun, heç birinin ibadətdən haqqı yoxdur. Yəni heç birinə nəzir demək olmaz, heç birinə qurban kəsmək olmaz, heç biri üçün ibadət etmək olmaz, namaz qılıb, oruç tutub, heç biri üçün niyyət etmək olmaz. Nəyə görə? Bunlar hamısı ibadətlərdir. Allahın sevib razı qaldığı əməllər, zahiri və batini əməllər, ibadətlərdir. Bunlar kim üçün olmalıdır? Allah Azze və Cəllə. Hər şey onundur, hər şeyi verən odur, hər şeyi idarə edən odur. Niyə görə ki, ibadəti ondan qeyrisən sərf etməliyik? Görürsən, Allah rububiyyə, rəbliyini ispat edir və sonra deyir ki, mən yalnız mənə ibadət et. Deyir ki, fa'budhu və sonra nə deyir? Vastabir li ibadətihim. Nə deyir? Deyir ki, ibadətində səbirli ol. Ola bilsin səndən, sən haramlarla qarşılaşasan. Ola bilsin halal, yəni müəyyən işlərlə qarşılaşasan, fitnələrlə üzbəüz olasan. Allah Azze və Cəllə sənə deyir ki, vastabir. Şiddətli, səbirli ol. Demir isbir. Demir səbir et. İki şiddətli səbir et. Vastabir başqadır. İstibar şiddətli səbir etməyə deyilir. Yəni insan bu həyat yolunda Allaha qul olmaq üçün onun səbrə ehtiyacı var. Bu insanı, bax, ucaldan budur. Ən böyük səbir kimlər edib? Peyğəmbərlər, aleyhissalatu vesselam. Yəni, onlar ən böyük uca səbir əzmkarlar olublar. Ona görə Allah Azze ve Celle, yəni, günah edən kəs haqqında ki, fələm nəcid ləhu əzmə. Deyir ki, biz onu əzmkar görmədik. Biz onu əzmkar görmədik. İnsan ibadət əhli olmaq üçün, itaət əhli olmaq üçün deyərək əzmkar olsun. Və bu, bunun izzəti olacaq. Bu insanın izzəti dünyada və ahirətdə. Baxın, peyğəmbərlər nə məqamdadır. Onlara tabi olan nə məqamdadır, amma onlara düşmən olanlar nə məqamdadırlar. Ən aşağı məqamdadırlar.
Ama peygamberler en uca məqam. Neye göre? O sabrettiklerine göre Allah Azze ve Celle onlara yani öz katından büyük dereceler verip, hemçin onlar için güzel zikir koyup bu dünyada da. Allah Azze ve Celle buyurur ki yani o kesler ki sabreder. Biz onları öz katımızdan mükafatlandırarız. Demir ne mükafat? Öz katımızda da mükafat. İnneme yuvaffes sabirune ecerahum bighayri hisab. İki, sabredenlere hesapsız ecir verecek. Hesapsız olacak onların mükafatı, ecirleri. Allah bizi müvaffaq eləsin. Ve həmçinin deyir ki, axırdan deyir, həl tə'ləmu ləhu səmiyyə. Bu da ad və sifətlər tövhididir. Həl tə'ləmu ləhu səmiyyə. Sən heç ona bənzərini gördün mü? Və bu nədir? Sual sıyğasında gəlir. Sual formasında. Sual formasında gəlsə də, buna deyirlər ərəb dilində el-istifham inkari. Sən istifham inkari. Yəni, sual mənasını verilir, amma ne eləməksin? İnkar eləməksin. Yəni, sən heç onunla tayı bərabəri görməzsən. Sən ona bənzərini tapa bilməzsən. Sən heç görərsən mi ki, kimsə yerləri və göyləri yaratsın? Yerləri və göyləri idarə etsin? Ona görə İbrahim əleyhissalam Nəmrudla danışanda o deyir ki, Rəbbim öldürüb və dirildir. Nəmrud deyir ki, mən də öldürürəm, dirildirəm. Və birini iki əsir gətirir, birini azad edir, deyir, bax, bunu dirildim. Və o birisini nə edir? Öldürür, deyir ki, bax, görsən, öldürürəm, dirildirəm. O elə bir rububiyyət feyli ilə gəlir ki, Nəmrud aciz qalır. Deyir ki, fəinnəllaha yəti bi şəmsi minəl məşriqi fəti bihə minəl məğrib. Və bu hitəllədi kəfar. Deyir ki, Rəbbim günəşi sağdan gətirir. Deyir, sən gücün çatırsa, arada soldan, yəni məğribdən gətir. Deyir ki, məğribdən gətir yəni günəşi, məğribdən çıxar. Rəbbim məşriqdə çıxar, məğribdə batırır. Sən məğribdə çıxar, məşriqdə batır. Əgər rəbli iddiasındasansa. Gör, insan aciz. İnsan yeməyə, içməyə ehtiyacı olan insan, yatmağa ehtiyacı olan insan rəbli iddiasındadır. Subhanallah. Amma Allah Azze ve Celle'nin hiç ona ehtiyacı yoxdur. Allahus Samed. Hətta Allahus Samed, hansı ki biz İxlas surəsində oxuyuruq. O ayəni oxuyanda Qul huvallahu əhəd, Allahus Samed deyəndə bil ki Allahın bütün adları ilə tərif etdin ona. Təsəvvür et. O Samed adı elə bir addır ki bütün ad və sifətdə tohidi onun içində var. Və həmçinin Qul huvallahu əhəd deyəndə əhəd adı elə bir addır ki bütün ad və sifətlər onun içində var. Bütün tohid onun içində var. Əhədun fi rububiyyətihi. Əhədun fi uluhiyyətihi. Əhədun fi əsmaihi və sifatihi. Allah öz rububiyyəsində əhəddir. Yəni, heç bir tayı bərabəri yoxdur. Heç bir bənzəri yoxdur. Uluhiyyəsində əhəddir. Heç bir tayı bənzəri yoxdur. Ad və sifətlərində Allahın uca adları var. Uca sifətləri, vəsifləri var. Nə də Allahın adları, sifətləri? Allah Quran-ı Kerimdə xəbər verib. Allah, Allahdır. Allah zul uluhiyyəti, vəl ubudiyyəti, alə xalqihi əcməin. Qulları üzərində ubudiyyəsi olan, rububiyyəsi olan uca ilahdır. Hansı ki, ibadət yalnız onun haqqıdır. Və həmişə Ar-Rahman, Ar-Rahim, rəhməti hər şey əhatə edən, Ar-Rahim, yalnız möminlərə qiyamət günü rəhm edən və həmçinin Allah Azze və Cəllə Əl-Aziz, Əl-Həkim, Əl-Mütəkəbbir, Allah hikmətlidir. Hər işi öz yerində edən, heç nəyi Allah Azze və Cəllə əyri etməz. İki, heç sən göydə bir əyrilik gördünmü? Göydə bir çat gördünmü? Allah Azze və Cəllə necə yaradıb? Təsəvvür edin, o iş, yəni o işin əzəmətinə baxanda Rəbbin əzəməti ortaya çıxır. Ona görə, yəni hədisdə gəlib ki, təfəkkəru fi əlaillahi və la təfəkkəru fi zətihi. Allahın nimətləri haqqında düşünün, təfəkkür edin. Allahın məxluqları haqqında düşünün, təfəkkür edin. Amma Allahın zatı haqqında düşünməyin. Çünki Allahın zatı haqqında düşünmək nədir? Küfürdür. Yəni insan necəliyinə varmaq istəyir. Bu da nədir? Küfürdür. Lakin Allahın nimətləri haqqında düşünmək nədir? Şükürdür. Allahın nimətləri haqqında düşünmək şükürdür. Ona görə həl tə'ləmu ləhu səmiyyənin başqa Quranda bənzər ayələri hansıdır? Leysə kəmislihi şeyun və huvə səmiul basir. Onun mislində heç nə yoxdur. Allahın mislində heç nə ola bilməz. Əgər hətta insanın ağlına Allahın surəti belə nəsə gəlsə, belə bir vəsfəsə, belə bir fikir, bil ki, o deyil, elə deyil Allah. Bəzən şeytan gətirir insana, deyir ki, bax, bəlkə Allah belədir. Bil ki, Allah elə deyil. Sənin zehninə gələn kimi elədir. Çünki Allah da leysə kəmisli şey,
Hiçbir Tayyip beraber yoktu. Onun misinde hiç ne olabilmez. Hatta senin benim zihnimize gelen o şey de Allah'ın misinde olabilmez. Öyle değil mi? Yani, hemşin ayenin gidişat nedir? Nekira fi siyak nefi. Hel te'lemu lehu semiyye? Nekira fi siyak istifam minkari. İstifam minkari de. Nekira fi siyak nehi. Nekira fi siyak nefi de gelirse ne olur? Umum olur. Yani burada diyor ki hiçbir benzeri olabilmez onun. Hiçbir benzeri. O yalnız yani özü kimi? Özü kimi yalnız özüdür. Yani Allah Azze ve Celle hiç ne Tayyip beraber olabilmez. Hemşin başka ayda ne deyir? Fela tec'alu lillahi endeden. Ona göre ona şerikler, ortaklar koşmayın. Başka ayda ne deyir? Ve lem yakun lehu kufuvan ehed. Yani İhlas Suresinin aklında deyir ki onun Tayyip beraber olabilmez. Ve lem yakun lehu kufuvan ehed. Hiçbir benzeri olabilmez. Bunlar hamısı eyni mənalı ayelerdir. Hemşin başka ayda buyurur ki Fela tedribu lillahi el-emsel. Allah'a misallar vermeyin. Yani hiçbir misal Allah'a uygun gelmez. Bize diyemezsen ki Allah bu şey kimidir? Allah bu şey kimidir? Hiç vakit hiçbir misalı Allah'a vermeye olmaz. Allah bilir daha doğrusu. Zekallah hayır. Sonra yine. Ve biz harda